Ölkə başçısı İlham Əliyevin Palçıq Vulkanları Turizm Kompleksinin təməlini atdığı barədə məlumat vermişdik. Bugün əməkdaşlarımız Nərmin və Emil həmin əraziyə yollanıblar. Ərazi turizm imkanları baxımından turistlərə nələr vəd edir, tikinti işlərinə nə zaman başlanılacaq? Bax, bu barədə elə əməkdaşlarımızın çəkib hazırladığı reportajdan məlumat alacaqsınız. Bura hər zaman qılınc palçıq vulkanları ərazisi kimi tanınıb və dəniz səviyyəsindən təxminən 235 metr hündürlükdə yerləşir. Gələcəkdə burada böyük bir turizm kompleksi fəaliyyət göstərəcək və tikintiyə yaxın zamanda başlanacağı deyilir. Qılınc palçıq vulkanları ərazisi paytaxtdan nə az nə çox 59 kilometr cənub-qərbdə yerləşir. Qobustan ərazisinə düşür. Burada müxtəlif qrupdan olan aktiv palçıq vulkanlar var. Ən maraqlısı ərazinin hansı özəllikləri ilə turistləri cəlb edə biləcəyidir. Ərazinin turizm imkanları zəngindir. Məsələn, bura gələn turistlərin 3 müxtəlif vulkan qrupunu görmə şansları var. Eyni zamanda ərazi baxımından Qobustan qoruğuna yaxındır ki, bu da bu ərazinin turizm imkanlarını bir qədər də artırır. Eyni şəkildə turizm üçün əhəmiyyətli olan əyləncə növləri də vəd edir. Kvadrasiklindən gəzinti, kampik ərazilərinin, düşərgə ərazilərinin yaradılması, bundan başqa zipline-dan palçıq vulkanlarını gəzmək imkanları, piyada yürüyüşləri kimi müxtəlif turizm fəaliyyətləri təşkil ediləcək. Qılınc vulkanının müalicəvi xüsusiyyətləri hələ tam olaraq araşdırılmamışdır. Amma ölkədə bildiyimiz kimi balneoloji əhəmiyyəti olan digər palçıq vulkanları da var və müvafiq qurumlarla həmin palçıq vulkanlarından bura palçığın daşınması nəzərdə tutulur ki, palçıq vulkanlarının balneoloji xüsusiyyətləri bu kompleksin tərkib hissəsi kimi turistlərə müxtəlif formalarda təqdim ediləcək. Təbii ərazini əhəmiyyətli eləyən cəhət təkcə burada 3 müxtəlif vulkan qrupunun olması deyil. Eyni zamanda ki, bu cür hündürlüklərdən bunu daha yaxşı müşahidə eləyə bilirsiniz. Buradan, belə deyək, dünyanın ən böyük palçıq vulkanlarından olan Torağaya böyük bir, möhtəşəm bir mənzərə açılır. Onda deyək ki, Azərbaycan palçıq vulkanlarının nadir və klassik inkişaf regionu kimi tanınır. Yer kürəsində məlum olan 1700 ədəy palçıq vulkanının 700-ü məhz Azərbaycandadır. Onlardan 350-si aktiv vulkanlardır.